Əhmədlidə yağ oğurlayan şəxsin mağaza işçiləri tərəfindən döyülməyindən yəqin ki, məlumatınız var. Mağazanın işçiləri cinayətkarı tutub polisə təhvil verməkdənsə, özləri cəzalandırmağa cəhd etmiş və mühakimə xarakterli döyərək işgəncəyə məruz qoymuşlar. Görəsən, bu zaman həmin şəxsin hüquqları varmı? Oğurluq edən şəxsi döyənlər artıq hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. Məsələ ilə bağlı Milli Hüquq Evinin rəhbəri, hüquqşünas Nizat Gözəlov Kanal 13-ə müsahibə verib. Sosial şəbəkələrdə yayımlanan video görüntülərlə bağlı müəyyən məsələləri hüquqi tərəfdən şərh etmək zərurəti var. Həmin görüntülərdə bir nəfər şəxsin hansısa bir mağazadan əmlakın yağın oğurlanması məsələsi dən sonra bir neçə şəxsin, ən azı 3 nəfər şəxsin həmin şəxsi döyməsi video kamera tərəfindən çəkilib və şəbəkədə yayımlanıb. Birinci oğurlayan şəxsin əməlləri ilə bağlı məsələyə toxunmaq lazımdır. Çünki orada göstərilir ki, yəni bizim kamerada gördüklərimizdən belə məlum olur ki, onun oğurladığı məhsulun çəkisi ən çoxu 1 ya 2 kilo ola bilərdi. Və bu da tərkib baxımından artıq cinayət məsuliyyətinin yaranmasını istisna edir. Ona görə ki, cinayət qanunvericiliyində nəzərdə tutulur ki, 500 manatdan yuxarı olduqda və yaxud da qanunsuz hər hansı bir sahəyə daxil olub, əmlakı oğurladıqda 100 manatdan yuxarı miqdar olduqda cinayət məsuliyyəti yaranır, cinayət tərkibi yaranır. İndiki halda da məlum olur ki, onun oğurladığı əşya, oğurladığı həmin o qida məhsulu heç bir halda cinayət dəyəri heç bir halda cinayət tərkibinin əlamətlərinə təsir etmir. İkinci halda onun inzibati xətalar məcəlləsinin müvafiq maddələrinə cinayət inzibati məsuliyyətə cəlb edilməsi məsələsi var. Bu da İnzibati xətalar məcəlləsinin 227-ci maddəsində nəzərdə tutulur, xırda talama kimi və bununla da bağlı əlbəttə ki, müvafiq protokol tərtib olunmalıdır və qərar qəbul edilməlidir. Digər məsələ, onu həmin anda döyən və xəsarət yetirən şəxslərin barəsindədir. İndi işin mənəvi tərəfi bir tərəfdədir, amma hüquqi tərəfində qalanda mən bildirmək istəyirəm ki, nəticə etibarı ilə həmin şəxsə yetirilən xəsarətlərin dərəcəsi cinayət işinin başlanmasına əsas ola biləcəksə, o qrup şəklində bədən xəsarətləri yetirilməlidir. Orada sağlamın əleyhinə olan cinayətlərdədir. Yəni, ola bilər Cinayət Məcəlləsinin 127, 128, 127 və ya 126-cı maddələri ilə cinayət işi başlansın. Cinayət Məcəlləsində cinayətkarı tutma ilə bağlı bir məsələ də əlbəttə ki, həllini tapır, amma burada söhbət o məsələ bitməmiş cinayətlərə aid olan məsələdir. İndiki halda da biz görürük ki, bu konkret olaraq artıq yağ onun tərəfindən oğurlanıb və həmin şəxslər onu mağazadan kənara aparıb, orada onu döyürlər. Ola bilər ki, şəxs müraciət edər özü ki, mənə qarşı belə bir məni döyüblər, onların barəsində tədbir görülməlidir. İkinci tərəfdən də artıq kütləvi informasiya vasitələrində yayılan məlumat olduğuna görə birbaşa prokurorluq tərəfindən bununla bağlı araşdırma aparılmalıdır və hüquqi nəticə verilməlidir. Döymənin döymə inzibati xəta olduğu halda yetirilmiş xəsarətlərin dərəcəsinə görə açılan maddələrdə də artıq istintaq orqanı tərəfindən müəyyən edilməlidir ki, onların etdiyi hərəkət xuliqanlıq niyyəti ilədirmi, yoxsa sadəcə bədən xəsarəti yetirilməsinə nəzərdə tutulub. Ona görə də o maddələrin, əgər o xəsarətlər o dərəcədə olsa, deməli, məsələn, belə deyək də, əgər yüngül xəsarəti yetirilibsə, orada 128-ci maddə ilə getməlidir cinayət işi, əgər az ağır xəsarət yetirilibsə 127-ci maddə ilə getməlidir. Ağır xəsarət yetirilibsə Cinayət Məcəlləsinin 126-cı maddəsi ilə həmin şəxslərin barəsində cinayət təqibi aparılmalıdır.
Və orada söhbət hərəkətin özündən getmir. Çünki ictimai qaydanın pozulmasından əgər xuliqanlıq hərəkətidirsə, ictimai qaydanın pozulması üçün o lazım olan qədər vaxtı mən görmədim o çəkilişdə, yayımda. Amma niyyətin özü sadəcə bir özbaşınalıqdan irəli gələrək, kimisə öz istəyi ilə cəzalandırmaqdandırsa, artıq söhbət orada da niyyətin özünün xuliqanlığa yönəlməsidir. Ola bilər ki, o yüz əgər xuliqanlıq niyyəti məsələsi artıq istintaq orqanı tərəfindən tövsifi olar müəyyən etməlidirlər. Hesab edirəm ki, xəsarətin dərəcəsinə görə cinayətkardırlar. Bir, həmin o yağı oğurlayan şəxsin də barəsində yəqin ki, inzibati olaraq xırda talama kimi tədbir görüləcək, amma həmin şəxsin hüquqları var və o hüquqlar qorunmalıdır. Nə olsun ki, cinayətkardır. Ola bilsin ki, talaması oğrudur, talamadır, nə isə edib. Amma ki, hər bir halda onun hüquqları qorunmalıydı. Mühafizəçilərin öhdəsinə düşən məsələ, talamanı müəyyən edən anda onunla bağlı dərhal müvafiq orqanlara məlumat verməliydilər, onları dəvət etməliydilər, onlar gələnə qədər həmin şəxsin təhlükəsizliyini təmin etməliydilər, hətta ki, həmin şəxsə heç kim yaxın dura bilməsin və yaxud da hansısa qisas motivi ilə kimsə gəlib ona bir təpi vurmasın, bir şillə vurmasın. Həmin şəxsdən götürülən əşya saxlanılmalıydı, xüsusi qaydada ona görə ki, tez xarab olan əşyalar əriyirdilərdi və təhvil verilməlidir, çəkisi ölçüsü götürülməlidir ki, gələcəkdə əməlin özünün cinayət tərkibli və yaxud da inzibati tərkibli xəta olub-olmaması müəyyən etməli məsələsi qoyulmalıdır. Lakin mən çəkilişə baxanda da gördüm ki, o baş verən, belə deyək ki, özbaşınalığının, baş verən bir böyük bir özbaşınalığın nəticəsi olaraq kimsə özləri kiminsə üzərində mühakimə yürüdüblər və qərar veriblər ki, onu cəzalandırsınlar. Bunlar da qarşısı alınmalıdır. Ona görə də müvafiq istintaq orqanları tərəfindən bununla bağlı araşdırma aparılmalıdır.